Efendim oğlum ben. Efendim ben. Çes ortaya göre. Vallahi ben oyun bilmirem. Çes şöyle. Benim havamı, o Sali. Şebesti şahidin şemin şerabi şirin. Ganimet esliki, ganimet esliki şebi ruin. Dustan birin. Türk'te böyle bir mesel var. Diyerler ki her güzelin bir eybi olar. Çok fikirleştim. Göresen benim eybim nedir?
İndi bilmişəm ki, mənim bir eybim varsa, varsa, o da mənim eyibsizliyimdir. Hər gah mənim bir dənə eybim olsaydı, onda xalq deyərdi ki, zərər yoxdur. Hər gözəlin bir eybi olar. İndi mənim bir dənə də eybim olmadığına görə, heç kəs mənə gözəl demir. Bütün məsələ bundadır, vəssalam. Amma pis geyinməmişəm ha. Qız gəlsin, görək, nə olur. Gəlsin, amma bir məsələ məni yaman narahat eləyir. Yaman qorxudur. Əşi, yox, o deyil. Qorxuram ki, o cür tərbiyə almış qızın evdə oturmağa hövsələsi çatmasın. Ağzı nədir? Sabahdan yekə bir qıfıl alacağam. İşə gedəndə qapını daldan qıfıllayıb, açarı da özümlə aparacağam. Ta işdən evə qaydana qədər qoy qalsın evdə. Evə öyrəşsin. Pəncərələri də daldan taxta ilə vurduracağam. Çox da oyan buyan eləsə, döyəcəyəm. Çünki arvat ərindən nə qədər çox kötək yesə, bir o qədər ərini çox istər. Bəli, mən bunu qabaqlar çox təcrübə eləmişəm. Gəlin, gəlin.
Aguzum gel yanıma, canı veririm ben canana, kurban ederim ben yarıma, alnı kurulu canımı ben. Aguzum gel yanıma, canı veririm ben canana, kurban ederim ben yarıma, malımı pulumu canımı ben. Hanım, ay hanım, sene kurban bu canım, bu hardan açılır bile, bir mene kömeyle. Vay! Sesli çağırma, yoksa otlarım seni. Tez ol, kağızla kalem götür. Burada da kağız kalem olar. Al. Bu kağız, bu da kalem. Bu saat mən dediğimi yaz, yoksa deşerim keçəlini. Yaz, mən. Mən. Kərbəlayı Xoca verdi xanoğlu. Vasek, atamın adını da bilir ki. Ay kişi, sənə dedim yan. Mən, Məşəddi Bağat, Kərbəlayı Xoca verdi xanoğlu. Xanoğlu? Rüstəm bəyin kızı, Gülnaz xanımı. Gülnaz xanımı. Almaq istəmirəm. Almaq istəyirəm. Ay kişi, dedim sənə istəmirəm. İstəyirəm axı. İstəmirsən. Yaxşı, istəmirəm. Və onun əvəzində qulluqçu sənəmi alıram. Qulluqçu nənəmi. Ay kişi, nənəmi, sənəmi. Ayaq şey, sənəmi alıram. Və təvəqqə edirəm ki, onun kəbini geri oxunsun. Zəqqəy, elə o, oxunsun. Hə, yazdın? Vasek, bəs mənim pullarım. Nə pullar? Mənim pullarım. Akşı, nə pullar? Bu saat qol qoy günən, deşərəm yoxsa dazını. Ala. Ala, həmən edin. Əllərimi qalxız yuxarı. Əşhədu ən la ilaha illallah. Tərpənmə. Əşhədu ən la Muhammədən Rəsulullah. Aşı, mən kəlmə-i şəhadətimi deyirəm də. Diqinə, diqinə. Əşhədu ən la ilaha illallah. Əşhədu ən la Muhammədən Rəsulullah. Aşı, mən kəlmə-i şəhadətimi deyirəm də. Məşədi, nə olur? Nə olur? Nə olur, vay ki? Əşi, bu gəlini gətirəndə baxmadınız ki, bu arvaddır, ya kişidir? Gəlin ol! Məşədi, nə sözdür? Gəlin arvad olar. Əşi, bu kişi çıxdı. Rüstəm bəy mənim evimi yıxdı. Mənim 5000 manatımı yeyib, qız əvəzinə mənə kişi göndərdi. O da qoydu, qaçdı. Məştibat, sən heç qəm eləmə. Bir 50 manat ver, gedim lap qubernatorun özünü bura gətir. Yox. Məşədi, valla qəzət əhvalatıdır. Bir 30 manat ver, Rüstəm bəyli qəzətində əlib biyabır. Yox. Məşədi, 20 manat ver günən, mən onu məhkəməyə çəkim. Yox. Çeçəyərə görəm. Məşədi, bir 10 manat ver. 10 manat ver, gedib Rüstəm bəyin başına bir güllə çaxır. Yox. Yox. Məşədi, mənim bir Abbasımı ver, soğuşum gedim də. Gəl bura görüm. Gəl bura görüm. Otur aşağı. Ya Allah! Hanım! Gel bura. Gedin qazıya deyin ki, bu arvadın kəbinini mənim üçün kəssin. Bax, bu başqa məsələ. O olmasın, bu olsun. Gedin qazıya deyin, qoyun kəbinini.
koy kəbini kəssin. Səni mənə arvad edə razısan. Hə, hə. Razısan. Hə, hə. Razısın. Hə, hə. Aşık sevesi yolunda yanıma gel arvad, yanıma gel, yanıma gel.